Salam, hər vaxtınız xeyirli olsun. Bu videoda sizə məhsullara necə baxılır, harda yerləşir məhsullar onu göstərəcəm. Sol tərəfdə 3 xətt görürsüz. Ora daxil olaraq kateqoriyalar xanasını görürsüz. Kateqoriyalara daxil oluruq və burada ümumi bütün elektronika, bijuteriya, saatlar, hədiyyələr, parfümeriya. Hansını istəyirsə, məsələn, tutalım ki, mən almaq istəyirəm parfüm. Parfümə daxil oluram. Kişi, qadın və yaxud həm kişi, həm qadın üçün olanlardan, indi mən qadın üçün olanı seçirəm və burada çeşidlərimiz göstərilir. Sonra yenidən və yaxud başqa birisinə keçid eləmək istəyirəmsə, yenə kateqoriyalardan, məsəl üçün baxaq saatlara, kişi və ya qadın. Qadın seçirəm və ya kişi seçdim bu dəfə. Kişilər üçün saatlar göstərilir. Yenidən baxaq başqa məhsullara. Elektronikaya baxaq. Qulaqlıqlar, səs gücləndiriciləri, kimə nə lazımdırsa, hansısa. Məsəl üçün biz seçək qulaqlıq. Hal-hazırda saytda bir dənə qulaqlıq var. Sonra baxaq hədiyyə və aksesuarlara. Hər hansı birini seçək. Tutalım ki, seçdik güzgü və yaxud bloknot seçdik. Burada çeşidlər görsənir. Hədiyyə üçün çox gözəl çeşidlərdir. Sonra yenə hədiyyəliklərə keçək. Belə bir şey var saytda. Gördüyünüz kimi təsbihlər, broloklar, yəni hədiyyə vermək üçün gözəl seçimlərimiz var. Aksesuarlara da baxaq. Məsəl üçün boyunbağlara daxil olaq. Gördüyünüz kimi kimə hansı kateqoriyanı istəyirsə onu daxil olub istədiyini seçə bilər.